Düzbucaqlının və yaxud da ki, kvadratın tərəfinin artıb azalmasına görə sahəsinin neçə faiz artıb və yaxud da ki, azalmasını daha praktik yolla öyrənmək istəyirsənsə, videonu axıra qədər izlə. İlk növbədə düzbucaqlı və yaxud da ki, kvadrat deyərsən məsələdə, sən hər iki halda tərəfi 10-10 olan kvadrat götür və tərəfi 10-un 10-a olan kvadratın sahəsi 10 vurulsun 10 bərabərdir 100 edər. Sonra isə məsələnin şərtinə uyğun olaraq həmin fiqurun tərəfini təyin elə. Düzbucaqlının enini 20% artırıb. En 10-dur, 20% artırsan olacaq 12. Sonra isə uzunluğunu 30% azalt. Uzunluq 10-dur, olacaq 7. Yeni düzbucaqlının tərəfləri 12 və 7-dir. Sahəsi olacaq onda 7 vurulsun 12 bərabərdir 84. İndi dəyişikliyə baxaq. Birinci sahə 100 idi, sonra oldu 84. Deməli, 16% azaldı. İkinci tip məsələdə kvadratın tərəfi 40% artırılarsa onun sahəsi necə dəyişir? Yenə də tərəfi 10-un 10-a olduğuna 40% artırsaq onları olacaq 14-ün 14-ə. Yəni kvadrat olduğundan həm uzunluğunu, həm də enini artırırsan. 14-ün 14-ə olan kvadratın sahəsi də 196 olar. Birincidə isə 10 vurulsun 10 100 idi sahə. Yeni sahə 196 olduğundan, yəni 196 çıxılsın 100 bərabərdir 96% artmış olur burada.